Oktyabrın 16-sında Sumqayıt şəhərində 01CC310 dövlət qeydiyyat nişanlı Niva markalı avtomobilin sürücüsü bir neçə dəfə yol hərəkəti qaydalarını kobud şəkildə pozduğu üçün Sumqayıt şəhər polis idarəsinin dövlət yol polisi şöbəsinin əməkdaşları tərəfindən ona saxlı işarəsi verilib. Lakin sürücü buna məhəl qoymayaraq hərəkətini davam etdirib. Məhəllə arası yollarda yüksək sürətlə və təhlükəli formada avtomobili idarə edən sürücü əvvəlcə başqa bir Toyota markalı avtomobillə toqquşub. Hərəkətini davam etdirən sürücü daha sonra idarə etməni itirərək nəqliyyat vasitəsini yol kənarında yerləşən maniyəyə vurub və avtomobili kanala aşırıb. Sürücü və yanında olan bir nəfər sərnişin polis əməkdaşları tərəfindən kanaldan çıxarılıb. Araşdırma zamanı sürücünün Sumqayıt şəhər sakini Cəfər Həsənov olduğu məlum olub. Təyin edilən ekspertizaların nəticəsində onun avtomobili sərxoş vəziyyətdə idarə etdiyi üçün məsuliyyətdən yayınmaq məqsədi ilə yol polislərinin saxla əmrinə tabi olmadığı müəyyən edilib. Spirtli içki olan pivə qəbul etdikdən sonra gecə saat 2 radələrində nəqliyyat vasitəmə oturub, orada işləyən xanımı da özümlə bərabər götürüb evə doğru hərəkətdə olduğum zaman yol polisi mənə saxlı əmri verdi və buna məhəl qoymayaraq hərəkətimə davam etdirdim. 600-700 metr getdikdən sonra qabaqda olan Prius markalı avtomobilin sürtərək keçdim. Ondan sonra kanalın qırağına çıxaraq, sürəti biraz artıraraq yol polisi məndən çox arxadaydı. İdarə etməni itirərək divara çırpıldığım halda kanala düşmüşdüm. Qeyd edək ki, Cəfər Həsənovun hadisədən sonra sosial şəbəkələrdə videoları paylaşılıb. O, etdiyi qanun pozuntusuna haqq qazandırmaq üçün güya qəza zamanı yol patrul xidməti avtomobilinin onun qarşısını kəsməsi səbəbindən idarə etməni itirdiyini və avtomobili kanala aşırdığını və polislərin onu köməksiz vəziyyətdə qoyaraq hadisə yerindən getdiyini bildirib. Amma hadisə yerinin yaxınlığında olan müşahidə kameralarından görünür ki, sürücünün qarşısı nəinki yol patrul xidməti avtomobili, ümumiyyətlə heç bir nəqliyyat vasitəsi tərəfindən kəsilməyib. Həmçinin sürücü və sərnişinin polislər tərəfindən sudan çıxarılaraq xilas edilməsi də hadisə şahidləri tərəfindən lentə alınıb. Cəfər Həsənova da təqdim edilən bu görüntülərdən sonra o sosial şəbəkələrdə yol polisinin ünvanına səsləndirdiyi iddiaları özünü müdafiə etmək məqsədi ilə bilərəkdən yalandan dilinə gətirdiyini bildirib. Hadisədən səhərsi günü müsahibə verəndə çaşqınlıq nəticəsində yanlış bir məlumat verdim ki, yol polisi məni sıxıb, amma yol polisi məndən arxada olubdu. Hadisədən sonra ora gələn polis əməkdaşları xanımım və mənim oradan çıxmağım üçün köməkçi deyiliblər. Cəfər Həsənovun törətdiyi qayda pozuntusu ilə bağlı inzibati xəta haqqında protokol tərtib edilərək baxılması üçün Sumqayıt şəhər məhkəməsinə göndərilib. Məhkəmənin qərarı ilə sürücünün nəqliyyat vasitəsini idarə etmək hüququ 2 il müddətinə məhdudlaşdırılıb və o 15 gün inzibati qaydada həbs edilib.